Məcburi dayanma o deməkdir ki, bunun şərtləri var, cərməsi yoxdur. Məxsus olaraq ona görə cərmə nəzərdə tutulur, o da görürsün, fərdi şeydir. Sadəcə o, yol hərəkəti haqqında qanunun 55-ci maddəsində var ki, məcburi dayanmış sürücü nələr etməlidir. Məsələn, qanunda yazılır ki, maksimum dərəcədə çalışmalı ki, nəqliyyat vasitəsinin yolun hərəkət hissəsini kənarına çəksin. Bu mümkün deyilsə, dayanma qadağandırsa, o qəza dayanma işıqlarını yandırmalıdır və ya qəza dayanma nişanı qoymalıdır. Sonra həmin o problemi aradan qaldırmaq üçün tədbirlər görməlidir. Özü bacaran tədbirlər isə, özü bacaran tədbirlər deyilsə, məsələn, səhhətlə bağlı problemdirsə, təcili yardım çağırmaq lazımdır. Yük dağılırsa, özü yükü qaydasına sala bilərsə, qaydasına salmalıdır. Və qaydasına sala bilməyirsə, kömək çağırmalıdır. Texniki problemdirsə, avtomobilin hərəkəti ilə bağlı, özü aradan qaldıra bilərsə, qaldırır. Qaldıra bilmirsə, ya təmir yerindən kömək çağırmalıdır, ya da məsələn, evakuator çağırıb avtomobil oradan aparmalı təmir yerinə.